Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ermənistanın baş naziri Nikol Paşinyan ve Gürcistan baş naziri İrakli Qaribaşvili arasında telefon danışığı olub. Danışıq zamanı Ermənistan-Azərbaycan şərti sərhədindəki vəziyyət müzakirə olunub. İrakli Qaribaşvili bildirib ki, regionda sülh və stabilliyin təmin olunması üçün yardım etməyə hazırdır. Nikol Paşinyan bir daha Azərbaycan Prezidenti İlham Əliyev ilə tədrisli danışıqlar aparılmasını xahiş edib. Qeyd edək ki, daha əvvəl Nikol Paşinyan eyni xahişlə Fransa Prezidenti Emmanuel Macron, Almanya Kansleri Olaf Scholz, İran Prezidenti İbrahim Reisi və ABŞ Dövlət Katibi Antony Blinkenə də müraciət edib.